Hidronefrozlar anadan gəlmə böyrəyin geniş olması, uşaqlarda anadan gəlmə olur daha çox. Böyrəyin genişlənməsidir. Hidronefroz diaqnozundan ana qarnında bəzən işte diaqnozu qoyurlar. Hamiləlikdəyikən bu diaqnozu qoyurlar, hidronefroz diaqnozu. Daha sonra nəzarətdə qalır bizim müayinəmiz nəticəsində. Əgər ciddi şəkildə dərəcə olaraq ağır formalı hidronefroz deyilsə, grade 3-4 dediyimiz hidronefroz dərəcələri var, 5 var məsələn. Bunlar ağır formalı hidronefroz deyilsə, onda nəzarətimizdə qalır. Bunlar özləri keçə bilir. Bəzən olan uşaqlarla sünnətdən sonra xeyli geriləyə bilir və keçməyən və ya ağır formalı hidronefrozları cərrahi yolla düzəltmək mümkündür. Bu da endoskopik və ya açıq cərrahi yolla düzəlir. Bunların hər ikisi, hər iki forması dəqiqləşdikdən sonra hidronefrozun məsələn böyrək çıxışında olan darlıqdan mı genişləyib ya sidi axarının sidi kisəsinə girdiyi yerdə darlıqdan mı genişləyib onu dəqiqləşdirdikdən sonra daha asandır. Diaqnozu dəqiqləşəndən sonra müalicəsini etmək mümkündür. Hidronefrozlar ümumiyyətlə olur, hər iki böyrəkdə də ola bilir, bir böyrəkdə də olur. Damar sıxa bilir, damar problemi, damar böyrəyin çıxışındakı sidi axarını sıxa bilir və ondan hidronefroz yarana bilir. Və ya da daha sonra əmələ gələn daşlardan sonra yaranan hidronefroz əmələ gəlir daşdan sonra. Daş gəlir sidi axarına içini tutaraq sidiyin axmağına mani olaraq kanaldan yuxarı, sidiyin axarından yuxarı və ya böyrəyin özündə genişləmə yarada bilir. Bunlar stentlə və ya endoskopik yolla daşı qırılaraq müalicəsi mümkündür, etmək mümkündür.